Əziz miting iştirakçıları, mən Milli Şuranın adından sizləri salamlayır və sizlərin timsalında bu mübarizədə çətin, ağır, amma şərəfli mübarizədə yol gedən o yolçuların, o respublika tərəfdarlarına uğurlar arzulayıram. Bir duxsa bədəmdə zan, yaşa, yaşa, ey şanlı Azərbaycan, Azərbaycan! Əsil vətəndaşlıq mövqeyi nümayiş etdirərək bu yağışlı havada bu meydana toplaşan bütün insanları böyük sevgi və sayğı ilə salamlayıram və hər birinizə eşq olsun deyirəm. Milli Şuranın 11 sentyabr mitingi, 11 sentyabr mitinginin izdihamı, coşkusu, əks-sədası bu hakimiyyəti qorxuya salıb. Neçə gündür ki, bütün ölkə boyu güc strukturları rayonlarda miting iştirakçılarına qarşı əsil hücuma keçib. Bütün mitingə gələn insanların evinin qabağına polis postu qoyulub. Bütün yollar bağlanıb Saatlıda, Sabirabadda, Kürdəmirdə, Sumqayıtda mitingə gələnlərin qarşısı alınıb. Axsudan onlarla insan maşınlarla geri qaytarılıb və digər rayonlarımızda da vəziyyət belədir. Neçə-neçə miting təşkilatçılarımız həbs olunub. Bu gün də polis bölmələrində, polis idarələrində saxlanılır. Qorxur hakimiyyət, narahatdır. Bu hakimiyyət yaxşı bilir ki, 23 ildə Azərbaycan xalqını bu hakimiyyəti tarixin arxivinə göndərəcək. Qorxur bu hakimiyyət. Bu hakimiyyət neftdən gələn 140 milyard gəliri talan eləyib. Öz dəbdəbəli həyatlarına sərf eləyiblər. Ölkədən çıxardıblar. Xalqı isə bir tikə çörəyə möhtac eləyiblər. Hansı haqla hakimiyyət bugün etiraz etmək üçün meydana gələnlərin qarşısını alır? Nəyə görə xalqın etirazının qarşısını almağa cəhd edirsiniz? Alınmadı. Bugün də bu meydana bütün bariyerlərə rəğmən minlərlə insanlar toplaşdı. Azərbaycanın inkişafının, demokratiyanın qarşısında avtoritar Əliyevlər rejimi ən böyük bariyerdir. Biz bir xalq olaraq bu bariyeri önümüzdən götürməyə israrlıyıq və Milli Şuranın mitingləri vasitəsindən davamlı olaraq buna nail olacağıq. Mitinglərin əleyhinə təbliğat aparırlar. Azərbaycan televiziyaları buna qoşulublar. Yaxın baş bilənləri deyirlər ki, bu meydana bugün 100 nəfər toplaşacaq. Hər mitingdən sonra mitingin sahib barədə danışırlar. Bəyən meydana çıxan yüzlər, minlər bu xalqın nümayəndələri deyil, bunlar bu xalqla belə davranırlar. Bunların siyasətinin kökündə məhz antixalq siyasəti durur. Təsəvvür edin, 17 min tələbə təhsil haqqını ödəyə bilmədiyinə görə təhsildən kənara qoyulub. Onlarla insan aidi dolanışına görə intihar edib. Bugün də bu intiharlar davam edir. Ölkədə ağır sosial durum, insanları məşəqqətli durum intihara sövq edir. Amma mən bugün Azərbaycan xalqına müraciət edirəm. Əgər etiraz varkən, əgər bu rejimə etiraz varkən, əgər hakimiyyətin mənbəyinin xalq olmağı varkən, nəyə görə intihar edirsiniz? Bugün qoy o intiharı xalqın... Onlar intihara layiqdirlər. Azərbaycan xalqı meydanlara çıxmalıdır. Öz haqqını tələb eləməlidir. Biz bundan sonra da mitinglərimiz vasitəsilə xalqın etirazını meydanlarda təşkil eləyəcəyik. İstehlak! İstehlak!
Respublika quruluşuna xəyanət edənlər bunun dövlət çevrilişi olmasının fərqində deyillər. Bu günlərim Azərbaycan vətəndaşını baylara kölə, kredit köləsinə çevirənlərin bu gün Azərbaycan xalqının haqqından danışmağa ixtiyarı yoxdur. Bu günlərim hər bir vətəndaş, bu günlərim 10 milyonlarla insanın zəhməti bağışlarına gələn Azərbaycan sərvətlərinin talanıb xaricə aparıb bu millətin haqqından danışmağa heç kimin haqqı yoxdur. Bu günlərim Azərbaycanda məmur özbaşınalığına son qoyuldu mu? Hər bir bölgədə istənilən qədər məmurlar özlərini bu ölkənin müstəqil padişahları hesab edirlər. Bu günlərim quruculuq adı altında xalqın illərlə, zəhmətlə, halal zəhməti ilə qazandıqlarını yerlə yeksan eləyib, haram pullarla özlərinə saraylar ucaldanlar bu xalqa nə veriblər ki, bu günlərində yeni bir monarxiyanın əsasını qoymaq istəyirlər. Təşəkkür edirəm. Bu çətin və mürəkkəb hava şəraitində mitingə gəldiyinizə görə, kifayət qədər ciddi fədakarlıq nümayiş etdirdiyinizə görə sinamınıza minnətdarlığımı bildirirəm. Amma ölkədə yaranmış vəziyyət daha böyük fədakarlıqların olmasını tələb edir. Əslində Bakı üçün o qədər də xarakterik olmayan yağışlı havada miting keçirməyin başqa romantikası var. Bir neçə ay sonra daha ağır sosial-iqtisadi vəziyyət olacaq və o vaxt xalq çağırışsız, filansız küçələrdə olacaq və özünün etirazını ən kütləvi şəkildə, ən sərt şəkildə və ən qətiyyətli şəkildə göstərəcək. Qorxu və narahatçılıq məhz bununla bağlıdır. Əziz vətəndaşlarımız, məhz vəziyyətin başlıca xarakteri xüsusiyyəti hakimiyyətin xalqdan çəkinməsi, amma xalqın da müəyyən hissəsinin çox böyük inamla proseslərə yanaşa bilməməsidir. Amma tarixi təcrübə göstərir ki, xalqın qətiyyət olanda ən böyük dəyişikləri belə nail olmaq mümkündür. Mən şübhə etmirəm ki, Azərbaycanda və bu heç də paradoksal deyil, yaxın aylar ərzində məhz sosial-iqtisadi vəziyyət Azərbaycandakı siyasi proseslərə həll edici və müstəsna təsir göstərən amilə çevriləcək. Və bu sentyabrında qəhrəmanı sizlərsiniz, Azərbaycan xalqıdır, millətimizdir, var olsun millətimiz. Mitinglərimizin qayəsi nədir? Mitinglərimizin hədəfi nədir? Milli şura olaraq bizim mitinglərimizin hədəfi millətimizin haqqı və hüququdur. Var olsun millətimiz! Biz bura 18-ci ildə qaldırılmış Cümhuriyyət bayrağının, Cümhuriyyət ideyalarının müdafiəsinə toplanmışıq. Təxminən 100 il əvvəl babalarımız heçdən bir bayraq ucaltdılar, millətimizi onun kölgəsinə topladılar, dünyaya demokratiya nümunəsi verdilər. Həmin vaxt Avropa rəsmiləri gəlib Azərbaycandakı o azad, o demokratik millətin haqqına və hüququna dayanan dövləti görəndə öz ölkələrinə yazırdılar. Burada elə bir cümhuriyyət qurulub ki, Avropanın yerinə yaranacaq dövlətləri üçün bir model ola bilər. 100 il əvvəl
babalarımızın bütün dünyaya model olarak verdikleri o cumhuriyeti bugün neynemek istəyirlər? Müxtəlif oyunlarla konstitusiya dəyişirlər. Əcaba indiki konstitusiya sizə nədə mane olurdu? Hansı yamanlığı, hansı pisliyi, hansı rəzaləti bu millətə etmək istəmişsiniz, amma edə bilməmişsiniz. Əliniz, qolunuz açıq olub. Bilirsiniz, bunlar bu konstitusiya dəyişikliyi etməklə bir daha göstərdilər ki, komünistlərin törtöküntüləridirlər. 13 il bu ölkəyə rəhbərlik etmişsiniz. Gətirib ölkəni səfalətə çıxartmışsınız. Bugün bizim azad və gülüstan olmalı ölkəmizdə insanlar aclıq içərisində, insanlar səfalət içərisində, bank asılılığında, işsizlik girdabında boğulur. Bundan sonraki 7 ildə nəyəcəksiniz? Burada gözəl xanım dedi ki, görevimiz bunları tarixin arxivinə göndərməkdir. Arxiv çirkin şeyləri götürməz. Bunların yeri tarixin zibilliyidir və orada getməlidirlər. Milletimin azad ruhunun temsilcileri, 23 ildir bu milletin kalbi sızlayır. 23 ildir torpaqlarımız düşmən taftağında kalır. 23 ildir bu ölkəyə dünyanın büyük servetleri axdı geldi. 7 kvadrat metr torpaq azad edə bilməyənlər İndi hakimiyyətlərin 7 il daha uzatmaq istəyirlər. Bunlar bunun bunlara haqqı var mı? Biz dəfələrlə çağırışlar etmişik, müraciətlər etmişik, təkliflər vermişik. Ölkəni iqtisadi cəhətdən gücləndirmək lazımdır. Biz bu təklifləri verdikcə Cənab Əliyev polis dəyənəyən gücləndirir. Və elə bilir ki, polis dəyənəyi ilə bu millətin azadlıq ruhun qırmaq olar. 11 sentyabr 11 sentyabr bu rejimin dəyənəklərinin endirildiyi gündür. Eşq olsun 11 sentyabr yaşayanlara. Gedin.
Alçaqlar. Kimisə təqdir edir. Haqqın tələb edir da. Saxlamayın, deyəmiyiniz zəhmət olmasın. Gəlin yolunuzu. Tavallar gözünü qorxmaq, tavallar qorxmaq. Sizin də körpələriniz var. Sizin də uşaqlarınız var. Bırakın onları. Rəhsələn, inəliyim. Rəhsələn, inəliyim. Rəhsələn, inəliyim. Sizin də övrəqləriniz var. Ha olsun sizə. Siz də bu vaziyyətlərə düşəksiniz. Siz də bu vaziyyətlərə düşəksiniz. Sizin də körpələriniz var. Siz də atasınız. Apardılar. Apardılar. Tamam mı? Hanım yoktu. Hanım kalmıyor. Hanım kalmıyor. Hanım kalmıyor. Azerbaycan'da. Hanım kalmıyor.